Həmsalam. Bugünkü videomuzda futbol və transfer xəbərləri ilə tanış olacağıq. Video keçməmişdən əvvəl sizlərə ənənəfi olaraq bir sualımız var. Sizcə Neftçinin müdafiəçisi Mamadu Embott Neftçiyə hansı komandadan keçmişdi? Cavabı şərh bölməsindən yaza bilərsiniz. Və hələ də kanalımıza abunə değilsinizsə, o zaman kanalımıza abunə olub bildirişlər də açmağı unutmayın. Barselona klubu azad agent olan 27 yaşlı hücumçu Memphis Depay transferini rəsmiləşdirdi. Barselona klubuna yeni transferi olan Memphis Depay klubla 2 illik rəsmi müqavilə imzaladı və onun sərbəst qalma dəyəri 500 milyon avro təyin edildi. 22 yaşlı sağ qanad oyunçusu Əşraf Hakim'in transferində Chelsea və PSG klubları mübarizə aparsa da, Chelsea klubu daha üstün tərəftir. Belə ki, Chelsea rəhbərliyi oyunçu üçün pul ilə yanaşı Marcos Alonso və David Zapata Costa'nı qarşı tərəfə yollamağa hazırdır. Chelsea rəhbərliyi oyunçularla yanaşı təklif edə biləcəyi maksimum məbləğ isə 50-60 milyon avro olacaq. Londonlular həmin məbləğdən yuxarı çıxmaq niyyətində deyil. Rafael Varan Avropa çempionatından sonra açıqlama verərək Real Madrid klubundan ayrılacağını bildirəcək. Qeyd edək ki, oyunçu ilə Manchester United klubu yaxından maraqlanır. Milan rəhbərliyi C. Ramos ilə əlaqə saxlayıblar. Onunla görüşüblər, danışıqlar aparacaqlarını bildiriblər. Lakin futbolçunun maddi tələbləri Milanlar üçün yüksəkdir. Buna görə də bu keçidin ehtimalı aşağıdır. Qeyd edək ki, oyunçu 2 mövsümlük müqavilə, 15 milyon avro mövsümlük maaş və 20 milyon avro imza bonusu tələb edir. PSG rəhbərliyi ötən günlərdə Pol Poqbanın agenti olan Mine Royla ilə görüşüblər. Oyunçunu Manchester United rəhbərliyi qlubda saxlamaq istəyir, lakin oyunçu bu ay ayrılmaq niyyətindədir. Qırmızı Şeytanlar Poqba üçün 80 milyon avro tələb edir. Sassuolo klubundan ayrılmağa qərar verən 23 yaşında dayaq yar müdafiəçisi Manuel Locatelli onun üçün bir sıra klublardan gələn rəsmi transfer təkliflərini rədd edib. O sadəcə Juventus klubuna transfer olmaq istəyir. Onun üçün son olaraq Manchester United rəhbərliyi danışıqlara başlayıb. Sassuolo rəhbərliyi isə 60 milyon avro tələb edir. Real Madrid Roma'nın futbolçusu Leonardo Spinazzolla ilə maraqlanır. İtaliya klubu müdafiəçisi üçün 30 milyon avro tələb edir. Beşiktaş rəhbərliyi 32 yaşlı Avstriyalı hücumçu Marko Arntovic ilə maraqlanır. Diogo Costa və Edin Zeko'nun transferləri mənfi nəticə verəcəyi təqdirdə Beşiktaş Arntovic ilə danışıqlar aparacaq. Qeyd edək ki, Arntovic Çinin Şanxay Sin klubunda çıxış edir və o klub ilə müqavilə müddəti 2022-ci ilin yayına qədərdir. Oyuncunun bazar dəyəri 10 milyon avrodur. Qalatasaray klubunun 38-ci prezidenti Burak Elmas oldu. O seçicilərdə rəqibi olan Əşrəf Hamamçıoğlu ilə mübarizədə xeyli geridə ikən sonradan gəlib onu keçdi və rəqibini üstələyərək yeni prezident oldu. Galatasaray klubunun yeni prezidenti seçilən Burak Elmas daha əvvəl açıqlamasında bildirmişdi ki, əgər prezident seçilərsə yolda Fatih Terim ilə davam edəcək. Fənərbaçanın futbolçusu Luis Gustavo karyerasını Fransa'da davam etdirə bilər. Belə ki, 33 yaşlı yarımüdafiəçi ilə Lyon, Marsel və Monaco klubları yaxından maraqlanır. Bu barədə Türkiyə mediyası məlumat yayyıb. Bildirilib ki, Fənərbaçayla müqaviləsi 2023-cü ilin yayına qədər olan Gustavo'nun klubdan ayrılması gözlənilir. Braziliyalı futbolçu yaxın zamanda gələcəyi ilə bağlı qərar verəcək. Ölkəmizi UEFA Konfrans Liqasına təmsil edəcək olan Keşlək klubu Zydo Body Bank-a transfer etmək istəyir. Danışıqlar davam edir. Qeyd edək ki, oyunçu Qazaxstanın Shakhtar klubunda çıxış edir və bazar dəyəri 350 min avrodur. Neftçi yeni transferini rəsmi olaraq açıqlayıb. Santema və Prinsip Demokratik Respublikasından olan Harame Soares ilə 2 illik müddətində müqavilə bağlanılıb. 30 yaşlı futbolçu komandan heyətində 11 nömrəli formanı geyinəcək. Son mövsüm 23 oyuna 4 gol vurduğu Estoril ilə Portuqaliya çempionatının 2-ci liqasının çempionu olub. Haramis 2015-ci ildən Santema və Prinsipə milli komandasında 15 oyun keçirib və 2 gola imza atıb. Neftçi klubu bundan əvvəl Paraqualyar müdafiəçisi Cezar Mezacollini transfer etdi. Baş məlumatlara görə, Socar tərəfindən neftçinin transferləri üçün 15 milyon manat ayrılıb. Çempionlar Liqasının birinci təsnifat mərhələsini keçəcəyi təqdirdə, komandaya keyfiyyətli futbolçular alınacaq. Məlumatlara görə, komanda İngiltərə millisinin və Liverpoolun sabiq üzvü ilə maraqlanır. Futbolçunun Daniel Sturridge olduğu bildirilir. Qaraqabq klubu İtaliya, İspaniya, Fransa, Portuqaliyanın 2-ci liqalarında çıxış edən gənc futbolçular ilə yaxından maraqlanır. Klub belə oyunçuları heyətə cəlb edərək 2-3 il müqalib ağlamaq niyyətindədir. Onlar özlərini yaxşı tərəfdən göstərməsi təqdirində gələcəkdə Avropa klublarına satılmasına səbəb ola bilər. Məs buna görə Ağdam klubu gənclərin axtarışındadır. Sumqayıt klubu yeni transferini reallaşdırıb. Belə ki, Kimyacılar son mövsüm Qəbələdə keçirmiş qapıcı Tərlan Əhmədlini transfer edib. Bu barədə klubun rəsmi saytı məlumat yayıyıb. 26 yaşlı qapıcı ilə 1 illik müqavilə imzalanıb. Tərlan Sumqayıtda 1 nömrəli formanı geyinəcək. Qeyd etdik ki, 2012-2017-ci illər arasında Sumqayıta keçirmiş Tərlan Əhmədli bu dövrdə ümummilikdə 11 oyun keçirib. Qapçı Qəbələ ilə yanaşı, Rəvan Xəzərbaçı sabah klublarında uğurlar üçün çalışıb. Sumqayıt klubu daha əvvəl Qəbələdən Yusif Nəbiyevi transfer etmişdi. Transfer çalışmalarını davam etdirən Qəbələ klubu daha bir futbolçunun keçidini rəsmiləşdirib. Bunadək Urfan Abbasovla müqavilə imzalayan Qırmızı Qaralar, Məqsəd Sayevi də heyətinə cəlb edib. 27 yaşlı müdafiəçi ilə 2 illik müqavilə imzalanıb. Qeyd edək ki, peşəkar karyerasına neftdə başlayan futbolçu 2013-2017-ci illərdə Paytaxt təmsilçisinin formasını geyinib. O daha sonra Çeşilə, Sabah və ötən mövsümdə Səbayeldə çıxış edib. İsaye Premyer Liqada ümilikdə 140 oyun keçirib və 2 qola imza atıb. Videomuz bu qədər idi. Sonda isə videomuzu bəyəndinizsə, kanalımıza abunə olub və bildirişləri də açmağı unutmayın.